Ermənistanın baş naziri əvəzi Nikol Paşinyanın Fransa və Belçikaya səfəri başlayıb. Əvvəlcə başlayaq Paşinyanın Brüssel səfərindən. Nikol Paşinyanın Rusiya ilə münasibətləri soyuq olan Avropa İttifaqının baş qərargahına səfəri Ermənistan hakimiyyətinin Kremlə xəyanəti kimi başa düşülə bilər. Paşinyanın son addımları və özünə dayaq axtarışları o ölkəyə xəyanətdir ki, o Ermənistanı 44 günlük müharibənin gedişində mövcudluğunu itirməkdən xilas etdi. Rusiyanın təşəbbüsü ilə 10 noyabr bəyanatı imzalanmasa və Azərbaycan əks həmlə əməliyyatını dayandırmağa razılaşmasaydı, 44 gün davam edən müharibənin 45-ci, 46-cı günlərində Ermənistanın hansı vəziyyətdə olacağını təsəvvür etmək o qədər də çətin deyil. Əks həmlə əməliyyatının sürəti Ermənistan üçün daha faciəvi sonluq proqnozlarına əsas verirdi. Nikol Paşinyan müharibənin elə ilk günlərindən yalvarışlara başlamışdı. Ayrı-ayrı ölkələrin liderlərinə yalvarış zənglərini unutmamışıq. Paşinyanın çox yaxşı bacardığı yalvarışlara qayıdacağıq. Amma bugün rəsmi İrəvanın onun israrlı yalvarışlarına adekvat cavab verən yeganə ölkəyə, Rusiyaya xəyanəti əsl erməni xislətinin nümayişidir. Bu xəyanət kənarda sahib axtarışları nə ilə nəticələnə bilər? Təbii ki, Kremlin xəyanətin layiq olduğu cavabı ilə. Moskva bunu Ermənistandakı bazasını bağlamaq, öz fortpostunu taliyin ümidinə buraxmaq kimi radikal addımla cavablandıra bilər və Rusiyanın əlinin üzərindən çəkilməsi Ermənistanın məhvi deməkdir. Ermənistanı zorla da olsa ayaqda saxlayan bu əldir. Elə Paşinyanın özünü də qiyamdan Kreml qorudu. Ölkənin məhv edilmiş silahlı qüvvələrinin baş qərargahı Paşinyana asi kəsiləndə Ermənistanın biabırçı kapitulyasiyasının müəllifi olan baş nazir məhz Moskvaya üz tutmuşdu. Bu xilaskarlığa xəyanətlə cavab verməyin cəzası çox ağır ola bilər. Qaydaq yalvarış məsələsinə, əgər Ermənistan növbədən kənar seçki ərəfəsində olmasaydı, Nikol Paşinyan isə tam səlahiyyətli baş naziri qalsaydı, onun Brüsselə səfərini başa düşmək olardı. Ermənistanda isə vəziyyət fərqlidir. Ölkə çox gərgin seçkiyə hazırlaşır. Onun nə ilə nəticələnəcəyini, ölkəni vətəndaş qarşı durmasına aparıb-aparmayacağını proqnozlaşdırmaq çətindir. Üstəlik Ermənistanın siyasi və hərbi rəhbərliyində xaos hökm sürür. Kabinetinin yolunu təzəcə öyrənən Xarici İşlər Naziri onun müavini istifa verir. Paşinyan hər gün dayaqlarını itirir. Belə vəziyyətdə olan ölkənin baş naziri Avropa qastroluna yollanır. Nəzər alsaq ki, seçki ərəfəsində heç bir ölkənin lideri xarici səfərlərə getmir. Paşinyan üçün bu qastrolun nə qədər vacib olduğunu başa düşmək o qədər də çətin deyil. O, Avropa İttifaqında qəbul olunmağa məhz ənənəvi yalvarışları nəticəsində nail olub. Nəzər almaq lazımdır ki, Avropa İttifaqı yetərincə ciddi birlikdir. 44 günlük müharibə dövründə də bu birlik balansı saxlamağa, tərəflərdən hər hansı birini dəstəkləməkdən çəkinməyə müəyyən qədər nail olurdu. Görünür, indi Brüssel Paşinyanın göz yaşlarına biganə qala bilməyib. Paşinyan Brüsseldən əvvəl Parisdə olacaq. Bu səfərə diqqət ayırmamaq olar, çünki Fransanın özü də seçkiyə hazırlaşır və siyasi qüvvələr kifayət qədər gücə malik olan erməni lobbisi ilə hesablaşmaya bilmir. Yekun olaraq ağır məğlubiyyətdən sonra özünə gələ bilməyən, addımlarının qeyri-səlisliyi, məntiqsizliyi ilə diqqət çəkən Nikol Paşinyan artıq heç yerdə ciddi qəbul olunmur. Amma xəyanət xəyanətdir. Görək, Brüsseli gözyaşları ilə yumuşaldan rəsmi İrəvanın əli hər yerdən üzüləndən sonra Moskva onun gözyaşlarına inanacaqmı?